Ya Allah, dostlar, sizləri çox səliqəli, 4 otaqlı, kupçalı evdən tanış etməyə gəlmişəm. Onu qeyd edim ki, gördüyünüz bu evdən 3-4 ədəd tikilmişdi. 4 ədəd. Hamısı satıldı. Yəni qonşuluğundadır. Hamısı satıldı. Sadəcə qalan bir bu evdir. Bu da ki aboylar, yəni vurulduğundan yeni çıxıb satışa. 2 sot yarım torpaq sahəsində tikilib. Qapının ağzına kimi asfaltı var. Super ərazidə yerləşir. 4 otaq, 1 mətbəx, koridor, hamam ayaq yolundan ibarətdir. Yerdən 11 daş kürsülüdür. Onu qeyd edim ki, qardaş bir 2 daş da kürsü eləsəydi, maşın, yəni evin altına daxil ola bilərdi. Yəni altı qarajlı kimi də istifadə etmək olardı. Podvalda da rahatçılıqla, yəni gəzmək olur. Yəni boy verir. Ünvanımız günü-gündən inkişaf eləyən Məhəmmədli qəsəbəsidir. Məhəmmədlidə təzə yola da yaxın ərazidir. Yəni super ərazidir. Döşəmə laminatdır, yüksək səviyyədə təmir olunmuş evdir. Həqiqətən çox səliqəli evdir. Evin sağda mətbəxtidir, xanımlara doğma olan ərazi. Sevimli ərazi. Solda da evin səliqəli, geniş, ürək açan qonaq otağı. Həqiqətən superdir. Qiymət də bu ev üçün gözəl rəqəmdir. Və 3 yataq otağı mövcuddur. Bu biri, otaqları da genişdir. Burada evin ikinci yataq otağıdır. Və üçüncü yataq otağı. Sanitar qovşağı, hamam, ayaq yolusu, duş kabinə də quraşdırılıb. Döşəməsi istipoldur. Dostlar, qiymət neçəyə çıxsa satışa yaxşıdır. Qiymət olaraq gördüyünüz bu səliqəli 4 otaqlı kupçalı ev 110 min manatdan çıxır satışa. 110 min manatdan. Real alıcıya qiymətdə endirim olacaq. Hər büdcəyə, hər istəyə, hər zövqə uyğun da satışda evlərimiz var. Əlaqə nömrəm də səhifəmdə qeyd olunub. Fikir ciddiliyi varsa mənimlə əlaqə saxlayın.